Ya salam, necəsiz, yaxşısınız mı? Bugün mükemmel video ilə qarşınızdayam. Bəli, Kənan var yanımda. Kənan var yanımda, sənə düşünmür, sənə. Bir də Rəşad var yanımda. Şəbad yiyin. Bəli dostlar, baxın, kanalıma abunə olun, videoya da like atın. Siz like atdıqca, mən də daha da çox motivasiyaya gəlirəm və gözəl videolar çəkim. Dairə çəkəsiydik. Bosa, mənimiz çatmaz yiyin. Kvadrat elədik. Yəni, bunun çubuğu da qoymuşuq ki, hani, ayağınız o yana keçsə, uzursunuz. Əlbəttə. Baxın, bir ayaq ola bilər. Yaxşı, amma iki ayaq burada olsa, uduzursunuz. Həm də dostunuzun yerində belə keçsəniz, uduzursunuz. Başa düşdünüz deyəsən. Və bunun içində yeməkdə azad var. Burada durasıyıq və onları götürəsiyik. Bir, iki, üç. Yürü, bana da sonra bizi. Bana, bana, bana. Bir çıktı bile. Bir de gazı çıktı, bir de saat etti çıktı. Ay böyle. O biri korobkanız. Bakın Reşad'ın korobkası. Bunlardı. Baxın uşaqlar. Softa bə. Uduzdu. Maalesef sən anı çıxdı. Sənə bir çək. Avye. Ben salam. Gəl çıxar. Ben uzası ondan deyim. Ama uduzdu. Yaşın altında da aç görüm. Reşad bananıma dəymə. Ağızda bunlar var. Ticaret. Oo, iki tane su kayıtlı çıxdı. Ticaret edə bilərsiniz. Ben çək. Ticaret edə bilərsiniz. Aranızda. Su ver qazan. Dokana dilləyə bilərsiniz. İttifak. Birbirinizle ittifak kurabilirsiniz. İndi bunları yiyip içip ondan sonra ikinci tura geçirik. Ve dostlar videoya 80-100 arası like gözlüyorum. Size inanırım inşallah daha da çok like'lar atacaksınız. Bak ancak ayarlamam yani. Oh tristlemem. Ben yoktu. Ben yoktu. Öz qayfımda və ortada Rəşad. Deyirəm, söyüş, söymeyin. Elman, birəm dairədən çıxıb sənə istəyir. Bəli, nəhəsində bunları yiyib, oturub, biraz ondan sonra da davam edəsiyik. Başladı. Ay aklın gidiyor. Ay elmas boğanı diye. Elmas. Ben indi. Rəşad öz kayfında. Rəşad, rəşad, rəşad. Dayı oğlu, ayağın birini qoy. Birəm, birəm. Tut var, yox, gücü mücü yoxdur, əndə də şey var, var, ə? Dari var, gəl səndə, gəl səndə. Almaniya kimi təkəm. Almaniya kimi təkəm. Gəl, gəl, ittifak. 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 Ay yani güven yok. İttifak. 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 Bak artık artık geri geri çek. İttifak. Şu Elmar. Elmar elendik. Elendik. Ayağın kalktı. Ayağın deyip. Değme değme değme. Çıkmadı. Elenmeyip de elenmeyip de. Ya ben artık ittifak olmayayım. Kırmayayım seni. Devam. Sen. Safet qayansı bir əsiyyə. Ver, olan. Tuvak. Siyo. Oya. Bəli, indi hal-hazırda. Səncə nə olar? Bu safet qoxan olar. Mənə... Ay, yaxşab, nə muhabbet damlı. Uşaq niyə mamasa? Rəşad. Dağıl, asla gəyir. Məndə də olma, ayda. Şəbad. Qarma düşən yerə. Mən bura gedir, ama. Eləndi, Rəşad. Eləndi, dostlar, Rəşad eləndi. Rəşad eyləndi. Qaldı 2-2, indi hər özünə 2 bölgə seçir. Biz, baxın, biz bir yandan, o da bir yandan çək, çıxar bir yandan. Hal-hazırda. Bir yandan da içir.
Çekti, çekti, çekti. Ay, suyum diye kapladım ben içi. Bamba. Başın sulandı. Köhne dostum. Bir zamanla ittifak idi. Sabrayım abi. Ay, hadi kamera koyun dostlar. Siret öldürer. Hurt me. Daha hazırdı. Ya da ki artık bu yana çıkabilirik. İzin edin. Ne bu yanlar ay bakalım. Onu kaldırıp bu yana çıkart. Mükemmel bir video oldu. Dairelerden sonra çıkan kazanan videosu çektik. Neyse ben uduzdum. Olan şeydi. Betmen özme gerek yok. Lan mükemmel oldu. Reşat. Abun güleşe minerem. Sönetsiz bir yere çıktı. Reşat. İki tane götürdüm. Ben de. Kanalıma abone olun videoda var. Size ne kadar çok like gelse. Bu yakınlarda taze video gelişti. Bakarsınız inşallah. Mükemmel video oldu. Görüşene de.